Bakıda kriminal avtoritetin qətlinin təfərrüatı məlum olub. Hüquq mühafizə orqanlarından əldə edilən məlumata görə mübariz Budaqlıya atəşi Talih Cəlalov açıb. Hadisə təqib zamanı baş verib, belə ki, qurbanın avtomobili tıxaca düşüb və Talih Cəlalov lüləsi kəsilmiş ov tüfəngindən atəş açıb. Əvvəlcə güllə avtomobilin ön şüşəsinə dəyib, ikinci atəş isə mübariz Budaqlını ölümcül yaralayıb. Qətlin səbəbi isə mübariz Budaqlı ilə Talih Cəlalov arasındakı uzunmüddətli münaqişə olub. Ədavət 2011-ci ildə meydana gəlib, belə ki, mübariz Budaqlı və digər iki nəfər Talih Cəlalovun həyat yoldaşı haqqında çirkin şayələr yayıb. Söz söhbətləri eşidən Talih Cəlalov digər iki nəfəri bıçaqlayıb və buna görə müəyyən müddət həbs cəzası çəkib. Lakin mübariz Budaqlı onun qəzəbindən yan keçə bilib. Bu arada qətlin qurbanı dələduzluqda ittiham olunurdu və 2017-ci ildə Interpol xətti ilə beynəlxalq axtarışa verilmişdi. Kriminal avtoritet 2 ay əvvəl azadlığa çıxıbmış. İlkin dindirilmə zamanı saxlanılan şəxs iyunun 7-sində Mübariz Qubadlı ilə avtomobil təmiri sexində təsadüfən rastlaşdığını bildirib. Qeyd edək ki, qətildən dərhal sonra bu hadisənin digər kriminal avtoritet qanunu oğru Nadir Səlifovun əlaltısı Emin Səfərovun amansız qətli ilə bağlı olduğuna dair söz söhbətlər yayılıb. Ancaq bu versiya öz təsdiqini tapmayıb. Xatırladaq ki, hadisə Rəsulzadə qəsəbəsi ərazisində Favorit supermarketinin yanında qeydə alınıb. Belə ki, 43 yaşlı kriminal avtoritet Budaqlı Mübariz Mürsəl oğluna aid Mercedes markalı avtomobilə atəş açılıb. Mübariz Budaqlı başına açılmış atəş nəticəsində həyatını itirib. Bir müddətdən sonra dövlət yol polisi əməkdaşları qətli törətməkdə şübhəli bilinən Cəlalov Talih İbrahimoğlu və Hüseynov Səxavət Orucuoğlunu saxlayıblar. Adı çəkilən şəxslər 10GD021 dövlət nömrə nişanlı BMW X5 markalı avtomobillə hadisə yerindən qaçmaq istəyiblər. İyunun 2-sində vəfat edən Azərbaycanlı kriminal avtoritet Gül Əhməd Sultanovun xatirəsini yad etmək üçün Rusiyanın Sverdlovsk vilayətində sxotka keçirilib. Rusiya mətbuatına istinadən xəbər verilir ki, kriminal avtoritetlər Komfort kafesində bir araya gəliblər. Lakin mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi OMON-la birgə sxotkaya basqın edib. Nəticədə 30-a yaxın şəxs saxlanılıb, onların kimliyi barədə hələlik heç bir məlumat yoxdur. Qeyd edək ki, Vaqif Kamışlovski ləqəbi ilə tanınan Gül Əhməd Sultanov Lotu Qulinin Uraldakı nümayəndəsi idi. 67 yaşlı kriminal avtoritet uzun müddət xəstəlikdən əziyyət çəkib və buna görə də işlərdən uzaqlaşmışdı. Nardaran hadisələri ilə əlaqədar mühakimə olunmuş Əbülfəz Bünyadovun səhhətinin kəskin pisləşdiyi bildirilir. Bu barədə onun həyat yoldaşı Leyla Bünyadova xəbər verib. Əbülfəz yatağa məhkum olunub, sərbəst hərəkət edə bilmir. O, müalicə müəssisəsində saxlanılır və ona digər məhbuslar baxır. Əvvəlki xəstəlikləri onurğa zədəsi, hepatit C ilə yanaşı, son vaxtlar bağırsaq infeksiyasından əziyyət çəkir və yemək yeyə bilmir. Biz başqa yerdə də analiz nümunələrini yoxlatdıq. Həkimlər bağırsaqda güclü infeksiya və göbələk aşkar etdilər. Bağırsaq funksiyasını itirib. O, çox ağır vəziyyətdədir, deyə Leyla Bünyadova əlavə edib. Hüquq müdafiəçisi Oxtay Gülalıyev hesab edir ki, səhhətində ciddi problemlər olan Əbülfəz Bünyadov və digər siyasi məhbusların ağır durumu ilə bağlı susmaq olmaz. Rəsmi qurumlar Əbülfəz Bünyadovun səhhəti ilə bağlı məlumatlara hələ münasibət bildirməyib. Vəkil Zübeydə Sadıqova hüquqlarını müdafiə etdiyi jurnalist Şahvələ Çobanoğlunun ölkədən çıxışına qadağanın götürülməsi ilə bağlı baş prokurorluğa müraciət edib. Son vaxtlar bir neçə jurnalistin ölkədən çıxışına qadağanın götürülməsindən sonra vəkil Şahvələ Çobanoğlunun üzərindən də səfər qadağasının qaldırılacağını gözləyirmiş. Baş prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsinin rəisi Eldar Əhmədov idarənin önündə səfər qadağası ilə bağlı etiraz aksiyası keçirən jurnalistlərə bildirmişdi ki, yaxın zamanlarda bütün jurnalistlərin üzərindən stoplar götürüləcək, lakin prokurorluq vəkilə cavabında müraciətin cinayət işinə əlavə ediləcəyinə və əlavə cavab veriləcəyini yazmaqla kifayətlənib. Jurnalist Şahvələ Çobanoğlu deyir ki, eyni sözlərdən və məzmundan ibarət olan yalnız tarixi fərqlənən belə məktubu əvvəllər də alıblar və heç bir əlavə məlumat verilməyib. Jurnalist hesab edir ki, bu onun ölkədən çıxışına 2014-cü ildən qoyulmuş qadağanın götürülməsindən imtina deməkdir. Jurnalistin vəkili deyir ki, hüquqi müstəvidə mübarizələrini davam etdirəcəklər. Xatırladaq ki, Şahvələ Çobanoğlu hökumətin fəaliyyətini tənqid edən yazıların müəllifidir. Səhiyyə Nazirliyinin məhkəməyə verdiyi jurnalist Teymur Kərimovun anası vəfat edib, o onkoloji xəstəlikdən əziyyət çəkirdi. Jurnalistin anası bugün torpağa tapşırılıb. Jurnalist anasının dərmanlarının vaxtında verilməməsi, dövlət tibb müəssisələrində pulsuz verilməli olan dərmanları
pulla aldığı və rüşvət hallarına etiraz olaraq mayın 18-də Səhiyyə Nazirliyinin binası önündə təkbaşına aksiya keçirmişdi. Səhiyyə Nazirliyinin yaydığı məlumatda Kərimovun anasına edilən müalicələrin pullu olması barədə iddia əsassız adlandırılmış və ona qarşı Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cinayət işi qaldırılması iddiası ilə Nəsimi rayon məhkəməsinə müraciət olunmuşdu. İyunun 7-də Bakının Nəsimi rayon məhkəməsində hakim Babək Bənahovun sədrliyi ilə Teymur Kərimova qarşı iddia üzrə hazırlıq iclası başlayıb. Hazırlıq iclası iyunun 10-da davam etdiriləcək. Jurnalist iyunun 8-də anasının ölümündən sonra Facebook səhifəsində ona alver təklif edildiyini yazıb. Stat: Mənə anamın cansız bədəninin üstündən alver təklif edirlər. Unutmayın, mən nə qədər yaralı olsam da, bir o qədər möhkəməm. Sizin həbsiniz məni qorxutmur. Başqa anaların ölməməsi üçün mücadilə aparacağım. Statın sonu. Biz nətərdi, mən bir davaya çıxmışdım, bir yola çıxmışdım. Amma çox təəssüf ki, bu davada anamı duzdum. Anam rəhmətə getdi. 1996-cı ildə Azərbaycan səhiyyəsinin üzbatından qardaşımı itirdim. Bağırsaq partlamasından qardaşım itirdi həmin vaxtı. İndi isə bu ünvanla anam dünyadan köçdü. Və hesab edirəm ki, bundan sonra əgər məhkəmədən nə olacaq, nə olmayacaq, mənim artıq itirəcək bir şeyim yox idi, bir şey qalmayıbdı, yəni anamı itirmişəm. Mən anam üçün mücadilə aparırdım. Artıq anam da bugün Azərbaycan səhiyyəsi öldürdü. Mən 4 aydır ki, yazırdım, çıxışlar eləyirdim. Ancaq çox təəssüf ki, Səhiyyə Nazirliyi bu məsələləri araşdırmayaraq məni məhkəməyə verdi ki, güya mən bunlara böhtan işar atıram. Mən demişdim Azərbaycan səhiyyəsi öldürür və öldürdü. 96-cı ildə qardaşımı öldürdü, indi anamı öldürdü. Mən demişdim Azərbaycan səhiyyəsinə güvənmirəm, güvənməyəcəm, güvənən də deyiləm. Məhkəmə də artıq nə qərar verərsə versin. Amma bilirsiniz, belə bir şey var, ədalət anlayışı var, bir vicdan anlayışı var, bir insanlıq anlayışı var. Mən sadəcə hakimlərin vicdan, çünki ləyaqət və insanlıq gözləyirəm. Bir gün onun anası var, onun anasını da Azərbaycan səhiyyəsi bu günə qoyacaq. O birisinin də anası var. Səhiyyə Nazirliyinin məni məhkəməyə verən orqanın da anası var, vəkilin də anası var. Əgər o vəkildə zərrə qədər ləyaqət varsa, zərrə qədər vicdan varsa, o bu məsələdən əl çəksin, vaxt qaz versin. Nə bilim, yenə də mən bunu yalvarmaq üçün demirəm. Mən mübarizəni davam etdirəcəm. Başqa anaların ölməməsi üçün mübarizəm davam edəcək. Bu günə kimi mənimlə bərabər mücadilə aparan, mənimlə bərabər qan aksiyalarında yaxından iştirak edən, mənimlə bərabər mənə dəstək olan bütün dostlarıma, cəhbə yoldaşlarıma, bütün mən istəyənlərə, mənim anam üçün mücadilə aparan hamısına çox sağ ol deyirəm, təşəkkür eləm ailəm adından və bildirmək istəyirəm ki, sadəcə haqlarını həlal etsinlər. Biz bacaracağıq. Təşəkkür edirəm. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsində vəkil Orxan Kəngərlini döyən polislər işdən çıxarılıb. Bu barədə vəkil Anar Qasımlı bildirib. O qeyd edib ki, Daxili İşlər Naziri General Polkovnik Ramil Usubovun 7 iyun tarixli əmri ilə Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəis müavini Yalçın Yaqubov daxili işlər orqanlarından xaric edilib. Təhqiqatçı Elnur Rəşidov isə vəzifədən azad olunub. Nazirin digər əmri ilə əməliyyatçı və sahə müvəkkilinə töhmət və xidmətə yararsızlıq intizam məsuliyyətinə cəlb etmə tətbiq olunub.
Qeyd edək ki, Vəkillər Kollegiyasının üzvü Orxan Kəngərlinin Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsində fiziki təzyiqə məruz qalması ilə bağlı məlumat yayılmışdı. Lakin Daxili İşlər Nazirliyi məlumatın yalan olduğunu, vəkilin polis şöbəsinin normal iş rejimini pozmasına görə barəsində inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə inzibati protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərildiyini açıqlamışdı. Rusiyada fəaliyyət göstərən jurnalist Fuad Abbasovun Azərbaycana ekstradisiyası yubanır. Dünən gecə saatlarında Fuad Abbasovun Moskvanın Şeremetyevo hava limanından yola salınacağı bildirilsə də, sonradan gələn xəbərlərdə bildirildi ki, ekstradisiya təxirə salınıb və o geri saxlama məntəqəsinə qaytarılıb. Fuad Abbasov Rusiya hüquq-mühafizə orqanlarının bu hərəkətinə etiraz olaraq müddətsiz aclıq aksiyasına başladığını elan edib. Fuad Abbasovun şəxsi Facebook səhifəsində onun səsi ilə bu haqda açıqlama yayılıb.